Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakıda baş verən dəhşətli qəzanın görüntüləri yayılıb. Söhbət ötən gün Qaradağ rayonu ərazisində 2 nəfərin ölümü, 4 nəfərin isə ağır yaralandığı qəzadan gedir. Bakıfs haber verir ki, yük avtomobilinin sürücüsü zəncirvari qəza törədib. Baş Dövlət Yol Polisi İdarəsinin əməkdaşı Toğrul Nəsirli Xəzər xəbərə deyib ki, akşam saatlarında baş verən hadisə zamanı iki yük maşının arasında qalan mikroavtobusdakı sərnişinlərdən ikisi dünyasını dəyişib. Kadrları izləyən yol hərəkəti qaydaları üzrə ekspert Elmədin Muradlı bildirib ki, ən arxada olan yük maşınının sürücü sükan arxasında yatıb. Ekspert imal edir ki, əgər avtomobildə texniki nasazlıq olsaydı, sürücü qəzadan yayınmaq üçün müəyyən addımlar atardı. Qanunvericiliyə əsasən yük avtomobillərinin sürücüləri isə 2 saat fasiləsiz avtomobil idarə edə bilərlər.